Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şahbalı. Bu baldan əldə etmək istəyənlər 050 872 72 92 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Abşeronda avtomobillər toquşub, 2 nəfər həyatını itirib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, hadisə iyunun 19-u saat gecə 10 radələrində rayonun Müşfiq qəsəbəsi ərazisində qeydə alınıb. Belə ki, rayonun Pirəkəşgül kənd sakini Babək Məmmədovun idarə etdiyi Opel markalı avtomobillə Şamaxı rayon sakini Babayevin idarə etdiyi Kamaz markalı avtomobil toquşub. Nəticədə Babək Məmmədov və sərnişini Samilə Məmmədova hadisə yerində həyatını itirib. Daxili İşlər Nazirliyinin Baş İstintaq və Təhqiqat İdarəsi tərəfindən araşdırma aparılır.